Sadıq kişinin 10 yaşında oğlu Məmmədvəlinin gözləri ağrıyırdı. Bir gün uşaq anasına dedi. Axı Kərbəlayı Qasımın oğlu Əhmədin də gözləri ağrıyırdı. Dünən Əhmədlə arxın kənarında oynayırdıq. Əhməd burun qanadan otla burnunu qanatdı. Elə burnundan bir az qan axan kimi Əhmədin gözləri yaxşı oldu. Anası Məmmədvəliyə dedi. Hə? Bala, onda get sən də burnunu qanat. Məmmədvəli getdi, otların içindən haman tikanlı otu tapdı, sol əli ilə otu soxdu burnunun deşiklərinə, sağ əli ilə yumruğunu düyüb vurdu sol əlinin altından və Məmmədvəlinin burnundan qan başladı axmağa. Yarım saat qədərincə qan axdı. Məmmədvəli barmaqları ilə burnunun deşiklərini tutdu ki, bəlkə qan kəsilə, amma qan kəsilmək bilmədi. Axırı anasını çağırdı. Anası dəxi qanın kəsilməyinə bir çarə tapmadı. Bu heyində Sadıq kişi əlində ət səbəti bazardan evə ət gətirdi. Övrət üzünü tutdu Sadıq kişiyə. Ay kişi, gəl gör Məmmədvəlinin burnunun qanına nə çarə eləyir. Kəsilmir. Gəl, bəlkə sən bir çarə tapdın. Sadıq kişi oğlunun yanına yetişib, sağ əlinin barmağı ilə yapışdı Məmmədvəlinin burnunun ucundan və qoymadı qan axsın. Amma qan burnunun içindən şişib, yenə yol tapıb başladı axmağa. Övrəti başladı uca səslə Sadıq kişiyə deməyə. A kişi, qaç bazara, qaç tez usta Hüseynin yanına. Onun həkimlikdə səriştəsi çoxdur. Tez ol, qaç usta Hüseynə de, yoxsa uşağı qan aparar, evim yıxılar. Tez durma, qaç, tez xəbər gətir. Sadıq kişi əllərinin qanını arxda yuyub, üz qoydu həyətdən çıxmağa. Sadıq kişi o vaxt usta Hüseynin dükanına yetişdi ki, usta bir müştərinin başını qırxıb qutarıb, qanatdığı yerlərə pambıq düzürdü. Sadıq kişi dükanın qabağında durub salam verdi. Usta Hüseyin kişini görcək onu müştəri hesab elədi. Və qoltuq cibindən aynanı çıxardıb tutdu Sadıq kişinin qabağına. Sadıq kişi aynanı alıb və gözlərini yumub bir salavat zikr elədi. Və aynanı əvvəl sağ çiyninin, sonra sol çiyninin qabağına aparıb, tutdu üzünün müqabilində və gözlərini açıb sol əli ilə başladı qırmızı saqqalını tumarlamağa. Və bir dəfə də salavat çevirib aynanı qaytardı Usta Hüseynə və dedi. Ay Usta Hüseyn, bizim Məmmədvəlinin burnu qanıyıb, nə əlac eləyirik, qan kəsilmək bilmir. Arvad məni yalvara-yalvara sənin yanına göndərib, bəlkə sən bir çarə tapasan. Usta Hüseyn Sadıq kişidən aynanı alıb, əvvəl ona təklif elədi ki, girsin dükana və otursun səkinin üstündə. Sadıq kişi dükana girib oturandan sonra, Usta Hüseyn onun yavığına yeriyib, sağ əlini uzatdı və Sadıq kişinin börkünü götürüb, qovzadı yuxarı. Sadıq kişi altdan yuxarı baxdı Usta Hüseynin üzünə. Usta başını buluya-buluya dedi. Ax, ax, vay, vay, yazığım gəlir günün, ay Sadıq kişi. Bilmirəm sənin axırın nə günə qalacaq. Ay kişi, ya adını erməni qoy, xalq bilsin ki, sən müsəlman deyilsən. Yoxsa əgər müsəlman olmaq istəyirsən, qardaş, bu müsəlmançılıq deyil ki, sən eləyirsən. Kişi, utanmırsan, başının tükünü bu qədər uzadıb qıxdırmırsan. Hələ xəcalət çəkməyib deyirsən ki, Məmmədvəlinin burnunun qanı kəsilmir. O, Allahın qəzəbidir ki, səni tutub. Yoxsa harda görsənən şeydir ki, burnun qanı kəsilməyə? Sənin tək müsəlmanlar bundan da artıq bəlaya giriftar olacaqlar. Bu sözləri deyə-deyə Usta Hüseyn balaca mis qaba soyuq su töküb, Sadıq kişinin başını hər iki əlləri ilə ovurdu ki, tükləri yumuşalsın. Sadıq kişi dinməz-söylənməz oturub başını əymişdi aşağı. Usta Hüseyn əllərini ətəklərinə silib, götürdü ülgücü və başladı daşın üstünə çəkib itiləməyə. Və sonra bir neçə dəfə də qayışa çəkib, Sadıq kişinin başını qırxmağa məşğul oldu və Sadıq kişiyə belə bir moizə elədi. Sadıq əmi, müsəlmançılığın şərtləri çox ağırdır. Az bir adam bu şərtlərin hamısını əmələ gətirə bilər. Məsələn, başı tüklü saxlamaq, heç bilirsən ki, necə böyük günahların biridir? Əvvəla budur ki, başını vaxtından vaxtına qırxdırmayanın evində heç xeyir-bərəkət olmaz. İkinci budur ki, insana növbə-növ bədbəxtliklər üz verər. Mən nəyə deyirsən and içim ki, oğlunun qanının kəsilməməyi məhz təmbihdir ki, Xudavəndi aləm bu günahların qabağında sənə göndərib. Məndən sənə vəsiyyət, bir də belə qələtləri eləmə. Yazıqsan, fağırsan, yoxsa bir özgə cür bədbəxtliyi üz verər, dəxi sonra peşmanlıq bir yerə çatmaz. Usta Hüseyn Sadıq kişinin başını qırxıb qutardı.
Sadık kişi börkünü koydu başına, iki qəpik çıxardıb uzatdı Usta Hüseynə və dedi. Usta, Allah atana rəhmət eləsin. Və Usta Hüseyn pulu alıb cavab verdi. Allah sənin də atana rəhmət eləsin. Sadık kişi üz qoydu evinə getməyə. Həyətə girib Sadık kişi gördü ki, oğlunun qanı çoxdan kəsilib. Məmməd Vəli bir uzun ağacdan at qayırıb minmişdi. Həyəti o tərəfə çapırdı, bu tərəfə çapırdı. Və hərdən bir at kimi kişniyirdi.